Sülh məramlılar Ermənistana məxsus hərbi kolonları Qarabağa buraxdı. Qarabağda yerləşdirilmiş Rusiyalı sülh məramlılar son sutka ərzində görülən işlər barədə məlumat verib. Sülh məramlı kontingentin mətbuat xidməti dekabrın 25-də Azərbaycan ordusuna aid 8 hərbi avtomobil karvanının Qırmızı Bazar, Şuşa yolu və Laçın dəhlizi ilə hərəkətini təmin etdiklərini açıqlayıb. Bundan başqa Ermənistana məxsus 2 hərbi kolonsa Laçın dəhlizi vasitəsilə Qarabağ ərazisinə buraxılıb. Sülh məramlılar 5 hektar ərazini partlamamış mərmidən təmizlədiklərini də açıqlayıb.